Elhamdülillahi rabbil alamin was salatu was salam ala ashrafil anbiya wal mursalin nabiyyina Muhammadin wa ala alihi wa sahbihi ajma'in wa ashhadu an la ilaha illa Allah wahdahu la sharika lah wa ashhadu anna Muhammadan abduhu wa rasuluh amma ba'd Buyn artıq üç əsas kitabının üçüncü əsasından başlayırıq. Qal el musannifu rahimahullah al asl athalith Ma'rifatun nabiyikum Muhammadin sallallahu alayhi wa sallam. Müəllif Allah, Allah ona rəhmət eləsin demişdir. Üçüncü əsas peyğəmbəriniz Muhammədi sallallahu alayhi wa sallam tanımaq. Və o Muhamməd ibn Əbdullah ibn Əbdülmuttalib ibn Həşim. Peyğəmbərimiz Muhamməd ibn Əbdullah, yəni Əbdullahın oğlu, ibn Əbdülmuttalib ibn Həşim. Wahashimun min Quraysh. Hashim isə yəni ulu babası olan Həşim Qurayshdandır, Quraysh qəbiləsindən. Va Qurayshun min al-Arab. Vel-Arab min zurriyət İsmail ibn İbrahim el-Xəlil. Quraysh İsmail əleyhissalamın zürriyətindəndir və İsmail əleyhissalam da bilirsiniz ki, İbrahim el-Xəlil peyğəmbərin oğludur. Alayhi wa ala nabiyyina afdalu s-salati was-salam. Onların hamısının üzerine Allah'ın en əfzəl salamı olsun. El-Şerh. Ma'rifatu Rasulillah sallallahu alayhi ve sellem tetadammunu şey'eyn. Şerhçi buyurur ki, Peygamber sallallahu alayhi ve sellemi tanımaq 2 şeydən ibarətdir. Ehaduhuma ma'rifatu nesebi. وأنه خلاصة بل خلاصة الخلاصة برنجسي بيغنبر صلى الله عليه وسلم نسبني بالمي أو خالص نسب دي يعني تميز نسب دي حتى خالص خالص دي ويدل لهذا السياق الذي بين أيدينا في الكتاب رواه مسلم في صحيحه عن واثلة بن الأسقع Fəzli Allahu an. V buna dəlil də Sahih Müslimdə keçən Vasilə ibnül Asqa Allahu nə razı olsun adlı səhabenin rəvayət etdiyi hədisdir. Ənə Rasulullah sallallahu alayhi və sallam qald: İnallaha istafa kinanatan kinana min valad İsmail və istafa Qurayshən min kinana. V istafa Haşiman min Quraysh. مصطفى من بني هاشم. پیغمبر sallallahu alayhi ve sellem buyurub ki, həqiqətən Allah İsmail övladlarından Kinənəni seçdi və Kinənədən Qurayshi seçdi və Qurayshdən də Həşimi seçdi. Və Həşimin övladlarından da məni seçdi. Hadihi xulasatu نسبه صلى الله عليه وسلم وهي خلاصة الخلاصة. فبدا في صلى الله عليه وسلم ان دي خلاصة و يعني خالص خالص تامز تمز وقد عرفنا من حكمة الله سبحانه وتعالى انه يبعث رسولا بلسان قومه. وَيَبْعَثُ مِنَ الْقَوْمِ أَشْرَفَهُمْ نَسَبًا وَأَمْثَلَهُمْ خُلُقًا وَأَزْكَاهُمْ نَفْسًا وَهَذِهِ مُتَوَفِّرَةٌ فِي مُحَمَّدٍ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ هَذَا أَحَدُ الشَّيْءَيْنِ ثُمَّ دEYİR Kİ ARTIK BİZ BİLİRİK Kİ ALLAHU TEALANIN HİKMƏTİNDƏNDİR Kİ O HƏR BİR ELÇİNİ ÖZ QÖVMÜNÜN DİLİNDƏ GÖNDƏRİR YƏNİ ÖZLƏRİNDƏN OLAN BİR İNSANI SEÇİR və öz dilində danışan öz dillərində danışan birini seçir və o seçdiyi insan da nədir? ən şərəfli nəsbə malik olur və ən gözəl, ən şərəfli əxlaqa malik olur və ən təmiz nəfsi olan bir insanı seçir peyğəmbər olaraq, elçi olaraq. Və bunlar hamısı da Məhəmməd sallallahu əleyhi və səlləmdə vardır. Bu İki şeyin birincisidir. Yəni bayaq dedik ki, Peyğəmbər sallallahu əleyhi və səlləm təlmaq iki şey idi. Bunlardan birincisi qeyd elədik. Yəni onun nəsbini bilmək. O amma şeyul axer. Fə manzilatü mərifətih sallallahu əleyhi və səlləm min dinillah. Fə inna nubuwwata Muhamməd sallallahu əleyhi və səlləm thabita bin nass və icma-i müsəlmin. İkinci şey isə Peyğəmbər sallallahu əleyhi və səlləm tanımağın İslam dinində, yəni Allahın dinində yeri. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləmi tanımağın yeri, fəzli, niyə tanımalıyıq? Ə, İslam dinində ə, yəni peyğəmbərin onun risalətinin yeri nədir və s. Çünki Peyğəmbər Məhəmməd sallallahu əleyhi və səlləmin peyğəmbərliyi Ə, həm nas ilə nas deyəndə dəlil nəzərdə tutulur Quran və sünnə, həmçinin də müsəlmanların icması ilə sabittir. Yəni heç kimin şübhəsi yoxdur ki, müsəlman olanlardan ki, Məhəmməd sallallahu əleyhi və səlləm Allahın elçisidir. Qal <laughs> el-musennifu rahimahullah və lehu min el-umri 63 sene və minha 40 qabla nubuwwəti və 23 nabiyan rasula sonra müəllif Allah ona rəhmet eləsin deyir ki onun 63 yaşı olub yəni 63 il ömrü yaşayıb və onlardan 40 il peyğəmbərlikdən öncə olub 23 il isə peyğəmbər və elçi rəsul olaraq yaşayıb nubbi'a biqra wa ursila bil muddassir هنا اقرأ آية سيلة بغنبر لي ورلب المدسر آية سيلة يسا... آه... إساء يعني آيات رئيسية اقرأ آيات رئيسية بغنبر لي ورلب المدسر آيات رئيسية لسا... إلج لي رسول الله ورلب الشرح قلت معنى نبئ بقرأ أول الوحي على الصحيح نزول اقرأ. və şərhçi deyir ki deyirəm ki müəllifin deməsi ki iqra ilə peyğəmbərlik ona verilib. Yəni vəhyin ən birincisi. Səhih olan görüşə görə peyğəmbər sallallahu əleyhi və səlləmə nazil olan, yəni Qurandan ilk vəhyi iqra olub. Yəni Alaq surəsi indi burda gətirir. Waqad nazala alayhi ələ awwalamma nazal minha Iqra bismi rabbikellezi khalaq. Khalaqal insana min alaq. Iqra wa rabbukal akram allazi əl allama bil qalam allamal insana ma lam ya'lam. Deyir ki, peyğəmbər sallallahu alayhi ve sellemə ilk nazil olan Alaq surəsinin ilk 5 ayəsi olub. Allah təala buyurur ki, səni yaradan Rəbbinin adı ilə oxu o insanı laxtalanmış qanddan yaradıb oxu sənin rəbbin ən səxavətlidir hansı ki qələm ilə öyrədib insana bilmədiklərini öyrədib fa kanat hadi tuqata və temhida bidayetil vahi və bu vəhin başlanmasının müqəddiməsi idi girişi idi İzdahul malaku fa dhammahu thalatan yughatthu wa yursalu wa yaqulu lahu iqra O zaman ki melek gəlir və peyğəmbərimizi sallallahu alayhi ve sellem 3 dəfə sıxır, yəni sıxır buraxır, sıxır buraxır və ona deyir ki, iqra oxu. Fequlu ma ana biqari. Və peyğəmbər sallallahu alayhi ve sellem deyir ki, mən oxuyan deyiləm. يعني أي لا أعرف شيئاً يعني هشنا بالمرة ثم في الثالثة قال له الآيات صر أُشنجد فيسا نينير بوآية يعني أخيور فذهب صلى الله عليه وسلم إلى خديجة رضي الله عنها وهي زوجه الأمينة الشريفة البرة Və sonra Peyğəmbər sallallahu əleyhi və səlləm zəvcəsi etibarlı, şərəfli və yəni yaxşılıq edən salih salihə olan zəvcəsi Xadicənin yanına gedir. Allah ona razı olsun. U axbaraha xabərəhu və ma vəcdəhu və, və hu yirtəcifu xayifan sallallahu əleyhi və səlləm. Və Xadicənin yanına gedir və ona bu xəbəri çatdırır, xəbər verir və Bu halda da o nədir? Qorxudan əsir. Ifuci'a bima la ya'rifu və ma lam ya'had. Niyə çünqorxudan əsir? Çünki bilmədiyi, görmədiyi bir şeylə qəfildən rastlaşır. Və kan qad hubiba ilayhi qabla zalik al-xala. Və kan yezhebu ila gari hira. V bundan öncə isə Peyğəmbər sallallahu alayhi və sallamə təkliyə çəkilmək sevdirilmişdi və o Hira dağına mağarasına gedərdi və yəhlu el leyyali yətaəbbədu və yətəhannəsu və gecələri orada ibadətdə keçirərdi. O yətezəvədu lizalikə min zəvcihi Xadijə tə rəziyallahu anha bima ehtəcehu minə zəad və ora getdikdə Zəvci həyat yoldaşı Xədicə anamızdan Allah ondan razı olsun, azıqə götürərdi gedib orada qalmaq üçün. Fə tam anathu və səkənət rəuə. Və Xədicə anamız peyğəmbər sallallahu alayhi və səlləm-i sakitləşdirdi. Yəni onun qorxusunu sakitləşdirdi. Sonra məzəhəbət bihi ilə ibn amməhə Varaqa ibn Nawfal sonra isə onu öz əmisi oğlu olan Varaqa ibn Nawfəlin yanına apardı. Və o İncili İbrani dilində yazar, yazırdı. Və Varaqa ibn Nawfal İncili İbrani dilində yazardı. Yəni İsa əleyhissalamın dinindən elmi var idi. Va ləhu, ammi, Və qaldə lehü ya əmmi, eşla mən ibn əxik. Və Xədicə anamız ona dedi ki, ey əmmi qardaşının oğlundan eşid. Va hadihi adatu al-arab. Yequluna lil-kabeer ya amm. Va bu da ərəblərin adətindəndir ki, yaşda böyük olana əmi deyirlər. Fa axada xabara nabi sallallahu alayhi və sallam və qala leh hada kima kana yenzilu ala Musa al-hadis. Va o peyğəmbər sallallahu alayhi və sallamı eşitdikdən sonra, dinlədikdən sonra ona belə deyir ki, bu Musaya nazil olan kimidir. Yani çünkü Musaya nazil olan da Allah'ın vahyidir, kelamıdır. Yani demek istir ki bu Allah'ın vahyidir. Qal el musannif rahimahullah wabladuhu Mekke wa hajra ila el Medine. Sonra müellif buyurur ki onun yaşadığı yer yani vətəni Məkkədir və Mədinəyə hicrət etmişdir. Wa ata Allahu binizarati an el şirk ve yed'u ila et tevhid. Allah Teala onu şirkdən çəkindirmək üçün və təvhidə dəvət etmək üçün elçi olaraq göndərmişdir. Və dəlili qəulü Teala: "Yeyyəl-Muddessir, qum fa-ənzir, və rabbuk fe-kabbir, və siyabuk fa-tahir, buruc fehjur, və la tumnu tastaktir, və li-rabbik fa-sbir." Və bunun dəlili el-Muddessir surəsinin ilk 7 ayəsidir ki, Allah Teala buyurur: Ey bürünən, yəni ey paltarına bürünmüş, qalx və çəkindir, qorxut, xəbərdarlıq et. Və Rəbbini əzəmətləndir və paltarını təmizlə. Və bütləri, günahları tərk et və bir şey verdikdə həmin kəsdən daha çoxunu təmənna etmə, gözləmə. Və rəbin üçün səbir elə. Əş-Şərh: "Həzə bə'dəmə unzila aləyhi ayatun min surati Iqra" və hadəsə lehü ma hadəs. Şərh edən şeyx deyir ki, bu Iqra surəsindən, yəni Alaq surəsindən nazil olan ayələrdən sonradır. Və baş verən hadisələrdən, yəni onun Varaqib ibn Nəfəl yanına getməsi və s. Yəni bunlardan sonra ona nə nazil olur? Muddessir surəsinin ayələri. Fatara anhul vahyu zamana thumma ada bi hadhihi al-ayat. Yəni Alaq surəsindən ilk dəfə ayələrin nazil olmasından sonra bir müddət vahi kəsilir, yəni vahi gəlmir, sonra isə bu ayələrlə yenidən vahi gəlməyə davam edir. Wa biha tahammala sallallahu alayhi və sallam ma a'addehu lahu rabbuhu və hayya'ahu lahu və zalikum o lanzaru min al-shirki wa al-takhwifu minhu wa al-da'watu ila tawhidillah azza wa jalla fe deyir ki bunlarla bu ayələrlə peyğəmbər sallallahu alayhi və sallam artıq Rəbbinin onun üçün hazırladığını götürür. Yəni artıq Rəbbi ona onun peyğəmbər olduğunu, rəsul olduğunu bildirir və peyğəmbər sallallahu alayhi və sallam artıq başa düşür və qəbul edir belə deyə bilərik isə. Və Allahu Taala ona hazırladığı, tapşırdığı nə idi? Şirkdən çəkindirmək və qorxutmaq və Allahın tövhidinə, tək Allaha ibadətə dəvət etmək. Fəbədə dəvətuhu sallallahu alayhi və sallam sirran, yəlimu və xəbəru və də'u men yəsiqu bihi min xawasihi və ma'arifihi min al-aqalib və qeyrəhim. Fə peyğəmbərimiz sallallahu alayhi və sallam ilk vaqıtta dəvətinə gizli şəkildə başlayır. Yalnız etibar etdiyi öz yaxınlarından, tanışlarından, qohumlarından və s. olan insanları dəvət etməklə başlayır. Ve yaqulu'l muarrihun innahu mada ala zalika 3 senin hatta nazal alayhi qawluhu taala fasda bi ma tu'mar. Ve tarixçilər deyirlər ki, peyğəmbər sallallahu əleyhi və səlləm dəvətin gizli halına 3 il davam etdi. Yəni 3 il ərzində ilk 3 ildə dəvətini gizli etdi. O vaxta qədər ki, Allah Taala El-Hicr surəsi 94-cü ayədə keçən Sənə əmr olunanı izhar et, elan et ayəsini endirdi. Və idən el mərhələtul ula min marahilid da'wati fi el fətratil məkkiyya hiya es sirriyya. Ed-da'wati sirran və hādihə 3 il. Məkkə dövründə Dəvətin ilk mərhələsi gizli dəvətdir. Və 3 il ərzində gizli dəvət davam edib. Wal marhalatu al-saniyah hiya al-jahru bi-d-da'wati was-sad'u bi-bayan id-dini alladhi arsalahu Allahu bih. Məkkə dövründəki dəvətin ikinci mərhələsi isə dəvəti açıq-aşkar etməkdir, onu elan etmək, izhar etməkdir və Allahın ona göndərdiyini o dini insanlara açıq-aydın çatdırıb onları dəvət etməkdir. Və hüva ihlasul ibadətə lillahi vəhde və xal'ul əvsân. Və Allahın ona göndərdiyi din risalət nə idi? İbadəti tək Allah üçün xalis etmək, yalnız Allah üçün etmək və bütlərdən üz döndərmək, onlardan əl çəkmək. Və hādhihi amzā fihā 10-sini. Və Peyğəmbər sallallahu əleyhi və səlləm bunun üzərində 10 il davam etdi. Yəni Məkkədən gedir söhbət, 10 il açıq-aydın dəvət etdi. Fatəkunul fətrətul məkkiyə 13 sene. Və Məkkə dövrü 13 il eləyir. Və fətrətul mədaniyyə 10 sininə və Mədinə dövrü isə 10 ildir. هذه المراحل التي مرت بها دعوه محمد صلى الله عليه وسلم بو محمد صلى الله عليه وسلم دعوətinin keçdiyi mərhələlərdir. Fəştarəkət el fətratan fi dəvəti ila təvhid və təhzir minə şirk və hər iki dövr, yəni Məkkə dövrüdə Mədinə dövrüdə bunları birləşdirən bir xüsusiyyət var ki, hər ikisində peyğəmbər sallallahu əleyhi və səlləm təvhidə çağırdı və şirkdən çəkindirirdi. واختصت المدنيه ببيان الشرائع العمليه كالزكاه والصيام والحج فام مدينه دوريسه نينлен seçilir مدينه دورعنده امهلي ibadetler yani şeriatin ameli tərəfi nazil olmuşdur ameli nə deməkdir yani ibadetler aməllər zakat oruc həcc və s ayma salahatu faqat furid fi al fatrat al makkiya namaz isə namazla baxmaq ki ameldir və ən əzəmətli əməldir lakin namaz Məkkə dövründə fərz olunmuşdur. Qaləl müsennif ruhimehullah və məna qum fa anzir yinzir anəşriki və dəə ilə təvhid. Məlfətir ki, Müddəssir surəsindəki qalx və çəkindir, qorxut, xəbərdarlıq et. Bunun mənası odur ki, yəni şirkdən çəkindir. Şirkdən qorxut və dəə ilə təvhid və tərifə dəvət et. Fəkəbbir, və rabbekə fakəbbir, ey əzəmməhü bit-təvhid. Və sonrakı ayədə Allah təala buyurur ki, və rəbbini əzəmətləndir, yəni onu təvhidlə əzəmətləndir. Və siyabəkə faṭahir, ey tahir əməllərini şirkdən təmizlə. Paltarını təmizlə, yəni əməllərini şirkdən təmizlə. Bu müəllifin sözüdür. Əşharh هذا هو احد القولين للمفسرين. Sonuncu aya barede şərhçi deyir ki, müəllifin dediyi ki, paltarını təmizlə, yəni əməllərini şirkdən təmizlə. Bu təfsirçilərin deyir iki rəyindən biridir. Walakin as-sahihah ay at-tahir thiyabaka min an-najasat. Lakin deyir səhih olan görüş isə o biri görüşdü ki, paltarını təmizlə, yəni paltarını murdar şeylərdən təmizlə. يقول بعض المفسرين ان من عاده العرب جر ثيابهم وهذا ما يعرضها الى النجاسات فامر النبي صلى الله عليه وسلم بالمحافظه على تطهير ثيابه ومقتضى ذلك انه يقصر ثيابه لان العرب ما كانوا يبالون بهذه الامور وصور شيخ بعض تفسير, تفسير علم Ərəblərin adətindən idi ki, onlar paltarlarını, geydikləri paltarları yerlə sürdərdilər. Yəni uzun edərdilər və bu da onların murdar şeylərə bulaşmasına zəmin yaradardı. Və Peyğəmbər sallallahu əleyhi və səlləm paltarını təmizlənməsinə əmr olundu və bunun da tələb etdiyi nə idi? Lazım etdiyi nə idi? Onun paltarını qısaltması idi. Çünki Ərəblər belə şeylərə fikir vermirdilər. Hər bir halda, yəni qeyd etmək lazımdır ki, bu ayəni 2 cür təfsir edirlər. Birincisi hissî təmizlik, yəni paltarını təmizlə, yəni paltarını necəsətlərdən təmiz tut, təmiz saxla və şeyxdir ki, qısal ki necə sədə bulaşmasın və s. İkinci mənası isə mənəvi təmizlik. Bu da, yəni paltarını təmizləyə deyəndə bəzi alimlər qeyd edirlər ki, ərəblərdə paltarı çirkləndirdi deyəndə yəni günahlara batdı deməy idi. Paltarını təmizləmək deyəndə yəni günahlardan uzaqlaşmaq, tövbə etmək və s. nəzərdə tutulurdu və bəzi alimlər bunu deyirlər ki, burada təmizlik mənəvi təmizlikdir. Yəni şirkdən, günahlardan uzaq dur. Qal el musannifu rahimahullah و الرجز فجر الرجز الاصنام وهجرها تركها والبراءه منها واهلها. سرا مؤلف رحمه الله deyir ki bu ayə hansı ki Allah təala buyurur ki rujzdan rujzu tərk et. Yəni ruj indi müəllif deyir ki ruj nədir? deyir bütlərdir. Və onların həcr etmək, tərk etmək deməkdir və onlardan və onların əhlindən, yəni bütpərəstlərdən uzaq durmaqdır. Yəni bu ayədə də bu sözü həm bütlər kimi təfsir edən var, həm günahlar kimi, bütün pis şeylər kimi və s. Əş-Şərh: "Hədihi qaidatun azima. Fə'innahu la yakfi ikhlasu'd-dini lillahi, bel la budda an yajtami'a ma'ahu al-bara'atu minəş-şirki wa ahliş-şirki." Və bəraətə heyyəl buğd və tənkkürəş-şirki və əhlə. Sonra şərhçi deyir ki, bu böyük, əzəmətli bir qaydadır. Dini yalnız Allah üçün xalis etmək kifayət eləmir. Onunla bərabər nə olmalıdı, həm də şirkdən və onun əhlindən uzaq durmaq lazımdır. Bəraət olunmaq lazımdır. Və bəraət də nədir? Şirkə və əhline nifrət etmək və onlara bunu inkar etmək. قال المصنف رحمه الله اخذ على هذا 10 سنين يدعو الى التوحيد ومع ذا العشر عرج به الى السماء وفرضت عليه الصلوات الخمس وصلى في مكه ثلاث سنين وبعدها امر بالهجره الى المدينه المؤلف الله unrehmetsin der ki ve bunun üzerinde 10 yıl devam etti tevhide davet etti 10 il arasında Və 10 ildən sonra isə səmaya qaldırıldı, mərac olundu. Və ona 5 namaz fərz olundu. Və Məkkədə olar kən 13 il ərzində namaz qıldı, ondan sonra isə Mədinəyə hicrət etməyə əmr olundu. Əşşarh: əl Əl-Mi'rac sabitü's-sunnə, vəl-İsrā'u sabitü'l-kitab vəs-sunnə. Şeyx deyir ki, Şeyx Ubayd Merac sünnədə sabit olub. Yəni Merac nədir? Merac peyğəmbər sallallahu alayhi və salləmin yəni Məscidül Əqsadan göyə 7-ci səmaya qaldırılmasıdır. İsra isə, sonra deyir ki, İsra isə kitab və sünnədən sabitdir. İsra isə nədir? İsra peyğəmbər sallallahu əleyhi və səlləmın həmin gecədə Məscidül Haramdan, yəni Məkkədən Məscidül Əqsayə göçüstəki məscidə aparılmasıdır. Yəni birinci İsra olur, sonra isə ora aparıldıqdan sonra isə göyə qaldırılır, sonra Mərc olur, yəni. Və şeyx deyir ki, Mərc sünnədə gəlib, yəni Quranda Mərc qeyd olunmur, lakin İsra isə həm Quranda qeyd olunur, həm də sünnədə. وسلم, və kilahuma bi cəsidih və ruhih sallallahu əleyhi və səlləm və fil yaqazati la fil manam və hər ikisi də həm isra həm də merac peyğəmbər sallallahu əleyhi və səlləmin həm bədəni ilə həm ruhu ilə baş verib və oyaq ikən baş verib yuxuda yox yəni bu yuxu deyil idi yuxuda aparılmıb peyğəmbər sallallahu əleyhi və səlləm oyaq ikən həm cəsədi həm ruhu ilə isra və merac olmuşdur وما جاء من النصوص مما يوهم انه بالمنام فذلك غلط من بعض الروايات فالشيخ ديير كي بازي دәлилләр ки наслар ки гәлеп və onlardan sanki başa düşülür ki əslində bu yuxuda baş verib peyğəmbər salsam oyaq olarkən yox deyr bu bəz ravillərdən xatadır yani onlar səhv rəvayət edib və səhv anlayıblar wa hadihi khasiṣatun lahu sallallahu alayhi wa sallam hətta saat. La na'lamu anna nabiyan min al-anbiya'i alayhi al-salatu wa al-salam 'urija bihi ila al-sama'i kama 'urija bi rasulillahi sallallahu alayhi wa sallam ay 'urija bihi 'urujan alladhi jawaza fihi sidratal muntaha. Fsheyxdir ki bu peyqamberimizə sallallahu alayhi wa sallam xass olan bir xususiyyətdir qiyamətə qədər. Heç bir başqa peyqambərlərdən eşitməmişik, bilməmişik ki Onlar peyğəmbərimiz sallallahu əleyhi və səlləm qaldırıldığı kimi onlar da yəni o cür göyə qaldırılsınlar. Yəni hətta sidratul muntəhəni keçəcəy qədər geridə qoyacaq dərəcədə yüksəliyə qaldırılması heç bir peyğəmbər barədə rəvayət olunmayıb, bilmirik. Nəam, rafaallahu cəmaətan minəl anbiya ilayh. Bəli, bir neçə peyğəmbəri özünə qaldırıb öz yanına yani yüksəyə qaldırıb minhum isa və hu aleyhi salam marfuun və hu hayy və seynzilu axir az-zaman və siyahkum bi şəriəti muhammedin sallallahu alayhi və sallam və yəqtulul məsiḥə əd-daccal onlardan biri isa aleyhissalamdır Allah təala onu sağ ikən ölmədən öldürmədən qaldırdı və o son zamanda yerə enəcək və Məhəmməd sallallahu əleyhi və səlləm şəriəti ilə hökm verəcək və, və Məsih Dəccəli öldürəcək. Və Musa və qəbləhu Adəm və İbrahim. Və kəzəlik Hərunu bədə Musa və Yahya. Həmçinin də göyə qaldırılanlardan kimlər var? Musa, ondan öncə Adəm və İbrahim, həmçinin Musadan sonra isə Hərun və Yahya. Həulə rufi'u ilə səma'i lakin zahirə o ki, onların ölümündən sonra, çünki Peyğəmbər sallallahu əleyhi və səlləm onları səmadə görmüşdü. Fəsir şeyx deyir ki, bunlar e, səmaya qaldırılıb, lakin e, anlaşılan odur ki, dünyalarını dəyişdikdən, öldükdən sonra qaldırılıblar, çünki Peyğəmbər sallallahu əleyhi və səlləm onları səmadə görüb. Bilirsiniz ki, həmən bu Mirac hədisində Peyğəmbər sallallahu əleyhi və səlləm bu peyğəmbərləri səmanın müxtəlif qatlarında 1-ci, 2-ci və s. qatlarında e, onlarla qarşılaşır və namaz qılırlar. Və və burada şeyxin qeyd etmədiyi peyğəmbərlərdən, yəni peyğəmbər salsəmin e, samada qarşılaşdığı Yusuf əleyhissalam və İdris əleyhissalamı da qeyd eləmək olar. Bilirsiniz ki, onlarla qarşılaşıb. Və burada kiçik bir fayda, dərsimiz bitdi, lakin kiçik bir fayda ki. Yaxşı, bu yuxarı qaldırılan peyğəmbərlər, peyğəmbər sallallahu əleyhi və səlləm onları görəndə onları bədənlərini görüb, həm bədən, həm ruhla, yoxsa onların ruhlarını görüb sadəcə. Hər kirəyi deyən var təbii ki, amma Şeyx Rüstəm Mütəyymiyə, Allah ona rəhmət etsin, deyir ki, Muhammad sallallahu əleyhi və səlləm peyğəmbərləri ruhlarını görüb, lakin bədənləri formasında. Yəni ruhlarını görüb, lakin ruhlar hansı şəkildə olublar? Öz həqiqi bədənləri şəklində. Çünki bəzi alimlər deyirlər ki, qəbrlərindən cəsədləri qaldırılıb, ruhları ilə bərabər, aydındır? Lakin bəzi alimlər onlardan da biri İbn Teymiyə deyir ki, yox, ruhlarını görüb, lakin ruhları hansı bir formada olmalıdır və öz cəsədləri formasında olub və İbn Rəcab rəhiməhullah da deyir ki, o da onların ruhlarını gördüyünü deyir. Lakin istisna eləyir ki, İsa əleyhissalamdan başqa, çünki İsa əleyhissalam bədəni ilə, cəsədi ilə səmaya qaldırılmışdır. Aydındır? Yəni burdan qısa olaraq fayda götürmək olar ki, Allahu əlam ancaq daha düzgün deyə o görünür ki, bu peyğəmbərlər ki, 8 ədat-ı səfələmirsə, peyğəmbər sallallahu əleyhi və səlləm onları mərhəcə qaldırılarkən səmalarda onlarla qarşılaşır. Onlar İsa əleyhissalamdan başqa hamısı ruhları olur, lakin ruhları da bədənləri şəklində olur və İsa əleyhissalam isə həm bədəni ilə, həm də ruhu ilə olur, çünki o sağ olaraq qaldırılmışdır. Və bununla bu günki dərsimizi bitiririk. Vallahu əlam və sallallahu əleyhi və səlləmə alə nəbinə Muhamməd.